Əziz dostlar, çox əla bir qiymətə qəşəng ev sizə təqdim edirəm Xırdalandan. Evimiz kupçalıdır, hazır köç yaşa vəziyyətdədir. Gördüyünüz belə qəşəng bir mətbəxi, gözəl mətbəx mebeli. Xırdalanda yerləşir 11 mərtəbəli binada. Mənzilimiz hazır köç yaşa vəziyyətdədir. Çox super bir qiymətədir. Mənzil sahibi istəsəydi, vaxtı olsaydı, gözləyə bilsəydi bu mənzili indi deyəcəyim qiymətdən bir 10 min bahasına sata bilərdi. 70 kvadrat qanuni 2 otaqlıdır. Qanuni 2 otaqlı, yəni bütün otaqların öz müstəqil pəncərəsi var. Mətbəxinin də öz pəncərəsi var. Belə mənzilləri indi 100 mindən aşağı satmırlar Xırdalan bazarında. Qanuni 2 otaqlı mənzilləri. Sahəsinə görə də əladır. 70 kvadrat sahəsi var. Demə, mətbəxinə baxmışdıq. Yataq otağını da görürük indi. Görürsünüz, genişdir yataq otağı. Döşəmə, səhv eləmirəmsə, parketdir. Bəyni qonaq otağında sizə göstərim. Gördüyünüz kimi yekə qonaq otağı var. Mənzilin qiyməti 83 min manatdır. Sənəd Kupça 11-in ikisi Xırdalanda yerləşir. Əmlakçımızla danışın, gəlin baxın. Super mənzildir. Sağ olun.